Ən birinci Vaqif Abdullayev qoşulmuşdu. Prezident Əlim Hüseyin'in karşısına gəldi və orada bildirdi ki, mənə alınma silah diriyerek, Hikmət Həsənov şəxsən mənə alınma silah diriyerek tələb edir ki, deyilən düşmənə işləmiş. Məsələn, Ramiz Rızayev kimi adam deyir ki, gedin Avropaya verin. Xoşunuz gəlmir, belə onun köməkçisi idi. Dedi ya, xoşunuz gəlmir, gedin Avropaya verin. Ramiz Rızayev şəxsən mən özüm üzbəüz oturub, oğlumun bütün sənədlərini vermişdim Ali Məhkəmədən qabaq. O demiş ki, baxmışdı, tanış olan kimi dedi ki, mən çalışam ki, bu kömək eləyim. Amma nəticə itibarı ilə əksinə. Bunlar hamısını görürdülərsə və buna heç bir reaksiya vermirdilərsə, bu necə deyə bilər ki, Xanlar Vəliyev bundan bu gün verdiyi açıqlama. Bugünkü açıqlaması nə idi? Deyir ki, mən ölümlərin qarşısını almışam. Maraqlı məsələdir. Sən almışsansa, necə olur sən gələndən sonra bu qədər adam ölür? Və yaxud da almışsansa, kimlər idi onu öldürən ki, sən onun qarşısını aldın? Adların desin. Hayır, bəlkə də həqiqət budur, biz bilmirik. Qoy desin ki, Necməddin Sadıqov əmr verirdi və yaxud deyək ki, Ramin Əskərov verirdi və yaxud deyirdi, Hikmət Həsənov verir bu əmirləri, mən gəldim, onları saxladım. Bütün məsuliyyət sizin, belə Xanlar Vəliyevin üzərindədir. Ne, hansı tərəfi fırlatsa belə, bu istintaqın gedişi Xanlar Vəliyev ve Şəfaət İmanovun üzərində qalır və onun müstəntiqlərinin. Və müstəntiqlər özləri işkəncə verdiyi haqqında yüzlərlə şahid danışır. Bu demək, bu qurum özü cinayətkar bir qurumdur. Hər keçən gün barəsində yeni faktlar və iddialar ortaya çıxan tərtər işi ilə bağlı həbs edilənlərdən biri olan 12 il həbs cəzası almış Emil Əliyevin atası Abdunazir Əliyev kanalımıza müsahibə verib. O, oğlu ilə kifayət qədər danışa bilmədiyi üçün istintaqın geçişatı və evladına verilən işgəncələr barədə tam məlumatlı olmasa da, dəqiqliklə təqib etdiyi və araşdırdığı məhkəmə proseslərindən danışıb. Onun sözlərinə görə şahid ifadələrində ziddiyyətlər, ekspertiza rəylərində qeyri-obyektiv yanaşmalar mövcuddur. Bütün bunlar və daha çox barədə geniş müsahibə verən Abdunazir Əliyevin öz dilindən eşitdik. Tərtər hadisələrinin ümumiyyətlə törənmə necə baş verdi, hansı zamanda əhatə edirdi? Bu 2017-ci ilin may ayında başlayıb. Mənim oğlum 2017-ci ildə, demək, oktyabr ayının 27-sində hərbi prokurorluğa çağırıldı və oradan da başladılar oğlumun işini araşdırmağa və 2018-ci yanvar ayının 15-də oğlumu artıq həbs elədilər. Həmin gün ki, oğlumu 2017-ci ildə həbs elədilər, biz o zaman Xaçmazlı rayonunun Bostancı kəndində yaşayırdıq. Və mən həmin gün oğlumla gəlmişdim bura Bakıya. Əslində, mənim oğlum 2011-ci ildə hərbi xidmətə girmişdi, bitirmişdi daha doğrusu və əla xidməti xasiyyətnamə ilə evə dönmüşdü. 7 ildən sonra hərbi prokurorluq çağırdı. 17-ci ilin oktyabrın 6-sında oğlum dövlət təhlükəsizliyi xidmətə çağırıldı və 3 nəfər o prosesdə hansı ki, zərər çəkmiş ifadə vermiş ki, bunlar bu prosesdə olurlar, hamısını çağırdılar, üzləşmə keçirildi və orada məlum oldu ki, oğlumun və digərlərinin heç bir günahı yoxdur, dövlət təhlükəsizlik xidməti bunları azad elədi və sənəd dəlilimdədir ki, orada verdiyi ifadələr də var, o üzləşmə prosesi və bundan sonra oğlum rahat şəkildə evə gəldi ki, hər şey bitmişdi, amma üstündən 21 gün ötdükdən sonra, 26 gün ötdükdən sonra 27-sində demək, oktyabrın 27-sində hərbi prokurorluğa oğlum zəng olundu və biz birgə gəldik və ittiham oğlumun vətənə xəyanətdə ittiham edirdilər, amma bütün prosesin gedişindən məlumat vermirdilər. Həmin günü hətta təzdiq eləmək istədilər, oğluma təzdiq elədilər. Daha doğrusu Şəfaət İmranovun kabinetində Mehman Qasımlı müstəntiq və vəkil dövlət tərəfindən tutulmuş Şöhrət Allahmanov. Onun gözləri qarşısında oğlumun başına torba keçirdilər, orada təzdiq elədilər ki, sən etiraf eləmirsən, əgər sən etiraf eləyərsən ki, bu cinayəti törətmişəm, o halda səni 3-5 il müddətinə azadlığını məhrum eləyə bilərik və onunla da hər şey bitər. Oğlumsa demişdi, o zaman da dedi ki, mən ömürlük həbs olasam belə, mən bunu etiraf eləməyəcəm. Telefon, heç bir şey, heç bir əlaqələrimiz olmadı. 6-cı aya qədər biz bu məhkəməyə gəldik, mən israr edirdim ki, mən məhkəməyə daxil olmalıyam və mənə bildirdilər ki, məhkəmə qapalıdır və ancaq mən bir şey qeyd edim ki, əslində isə o məhkəmə qapalı olmayıb. Sonra da mən bütün sənədləri araşdıranda artıq mən gördüm ki, o məhkəmə qapalı olmayıb, sadəcə bəli, qapalı qərarı yoxdur və bildim ki, məni aldadıblar, artıq mən o qərarı o anda tələb edilsəm də onu ala bilməmişdim. Amma apellyasiya məhkəməsində mən israrlı oldum, yenə ki, mən mütləq girməliyim ya da mənə qərarı göstərəcək. Artıq apellyasiya məhkəməsində qərar var idi.
qapalı keçirilməsi haqqında qərar var idi. Yəni bunlar artıq ikinci dəfə birləşməli sərarın o məhkəməyə girmək istəyəm. Onlar da hər vəcdən bundan qaçırdılar. Yalnız oğlum bayaq bildim ki, bir ifadəyə görə həbs olunub. Bitti, yalnız olanına qarşı bir ifadədir. Güya ki, zərər çəkmiş adı ilə gedir bu adam. Zərər çəkmişin ifadəsidir. Ona qarşı isə 26 ifadə var. İstintaq zamanı və məhkəmədə də 11 ifadəni keçiriblər məhkəməyə, qalanları çıxarıblar. 11 nəfər ifadədən də heç biri oğlum haqqında heç bir məlumat vermir. Sadəcə posta necə durublar, posta hansı səsləri eşidiblər, düşmənin məsafələri nə qədər olur. Bütün bunlar haqqında danışılır. Həmin ifadədə bildirilir ki, güya oğlum gecə saat 12-də 12-yə yaxın bunların postuna, digər posta gəlir, qonşu posta və posta duran zərər çəkmişə demək Vüsal Mehdiyevə bildirir ki, sənin qardaşın zəng eləyib, gedək mənlə telefonla danışmaq. Birinci məntiqi var da insana, əgər mən yanıma gəlmişəmsə, telefonla qardaşın danışmağını istəyirəmsə, telefonu dərhal verməlidir və yaxud sən məndən soruşmalıdır ki, gəlmişsənsə telefonu ver danışım. Amma bu, bunun arxasında şükür göyə ki, gedirlər digər posta telefonla danışmaq üçün. İnsan gəlibsə, yanıma verməli telefonu. Yarı yola çatanda bu deyir ki, əlində telefon gördüm. Ona görə soruşdum ki, Emil, mənə hara aparırsan, biz telefon əlifdədir, ver danışım. Dedi, telefon zadı yoxdur, danışma zadı yoxdur, biz gedirik düşmən öldürməyə. Deyir, mən də silahımı artıq qoymuşdum posta duran Füzuli Nəbiyevin yanında. Və ona görə də o deyir, geri getməyə də qorxdum, utandım ki, deyər ki, düşməndən qorxur. Dedim, Emil, mənim silahım oradadır. Mənə oğlum deyir ki, silah məndə var, gedib öldürə bilərik. Təsəvvürlən, bunlar çıxılar sadəcə postdan, səngərdən yuxarı. Burada bir məqamı da qeyd edim ki, orada səngərin dərinliyi ən aşağı yeri 2 metrədir. Yəni, düz torpaqdır, boş torpaqdır, əl vatsın, hamısı olub töküləcək aşağı. Yəni, orada tırmanmaq da mümkündür. Ən aşağı yeri o 2 metrədir. Yəni, orada 3 metrə yarıma qədər dərinliyi var. Ona görə bütün bunlar hamısı absurd idi. Orada sizə göstərir ki, elə bir gün ki, düzlər çıxdılar, elə çıxıb gedirlər də. Və gedirlər, qabaqda maraqlısı budur ki, həmin zərər çəkmiş gedir, oğlum arxada. Və istehkamın da rəisinin yazdığı ifadədə görünür ki, ora 85-90% minalanmış ərazidir. 3 qat minalanmış ərazi olduğuna görə oradan keçirilməsi qeyri-mümkündür. O, eləcə də yazılır, hətta kəşfiyyat oradan belə keçə bilməyib. Bu da istehkam rəisinin verdiyi ifadədə var, işin içində var. Və o deyir ki, mənə deyir, Emil mənə olmadı, Emil hər addımı deyir ki, sağa qoy, ayağa, sola qoy. Belə bir az absurd gəlir, çünki hadisənin gedişi onu göstərir ki, əgər oğlum ayağa sağa qoy deyirsə, əgər 90% minalamış ərazi etsə, 1 santı ya 5 santı o artıq ölüm deməkdir hər ikisinin. Heç bir normal insan, əgər yolu tanıyan mənə oğlum etsə, qabağda girməli, deməli ki, ayağımı yerinə ayağa qoyun. Orada 5 santı, 3 santı artıq ölümə gətirib çıxara bilərdi. Ya da mənə oğlum anamal insan olub ki, onu qabağa bıraxıb. Bütün bunların gedirlər düşmən postuna çatanda, demək, zərər çəkmiş Vüsal Mehdiyev deyir ki, mən geri çevrildim ki, Emil yoxa çıxıb. Sanki insan qeyb oldu, deyir. Çox maraqlı bir məqamdır. İnsan 90% minalanmış ərazi qaça bilərdimi? Ümumiyyətlə, gecənin qaranlığında tapa bilərdim o minalanmış ərazini düz yoxa çıxır. Heç onun qaçmağını da görmür. Ümumiyyətlə, deyir, elə bir qeyb olmuşdur. İfadəsində elə də göstərir. Mən o video çarxına baxmışam, həmin o diska baxmışam, onu danışdığım. Bütün bunlar hamısı. Bundan sonra bu deyir, mən artıq geri qayıtmaq qorxduğum üçün məcbur oldum, düşmən səngərinə düşdüm. Və düşmən səngərinə düşən kimi düşmən məni tutdu və apardı bir ağacın dibində. Demək, məni 3-4 nəfər idilər, demək, məni zorladılar və kameraya çəkdilər. Həmin məni zorlayan zamansa orada bizim digər əsgərimiz, Ayaz Kazım adın əsgərimiz, bunun keçmiş demək, komandiri olmuş, manqa komandiri olmuş əsgərimiz var idi. O da deyirdi ki, gülə-gülə deyir, özümə baxıb gülürdü, deyir ki, bunların hamısını belə eləmək lazımdır. Və bundan sonra deyir, mənə tapşırıq verir ki, gedib gizir Rüstəmovu öldürməlisən. O vaxt adım bilmirdi, o başa düşüb ki, söhbət kimdən gedir. Və gətirirlər bunu gözü bağlı, netraz olunca bunu bıraxırlar. Mən qayıtıb gələndə deyir, artıq gördüm ki, Füzuli Nəbiyev posta yatır, o bilmədi ki, deyir, mən hansı istiqamətdən gəlirəm. Gəldim, silahımı götürdüm və s. Bundan sonra deyir, üstündən, demək, bu hadisə olub aprel ayının 28-29-da keçən gecə. Və ondan bir neçə gün, 5-6 gün sonra, yəni bu artıq üçün may ayının 3-nə, 4-nə, demək, mən posta durarkən Natiq Şixeyevlə, bu adlar çox önəmlidir, Natiq Şixeyevlə posta durarkən
Deyir, mən bir düşmənlə mənə bildirmiş ki, bir güllə biz atacağıq. Siz atarsınız, iki güllərlə biz görüşəcəyik o zaman. Əgər deyəsi sözümüz olarsa. Və deyir, mən də razılaşmışdım, deyir, və fikirləşdim ki, mən bu gizri öldürə bilməyəcəm. Gedirəm düşməni öldürməyə. Və bu qərarla deyir, mən bir güllə atdım. Natiq şöv əsəbləşdi ki, bəs niyə görürsən güllə atdın və bunun hesabı olacaq. Dedim ki, əlim təkcəyə təsadüfən toxunub. Bu üzdən də belə kimicə bir hadisə baş verdir. Ondan sonra bir 15 dəqiqədən sonra biz görüşməliydik. 15 dəqiqədən sonra Natiq şövə bildirdim ki, düşmənin tərəfindən xışıltı gəlir bu neytral zonunda. Mən zəhmət olmasa keçib ora baxacağam. Və getdim, deyir, düşmənlə görüşdüm. Əlimdə artıq silah var idi. Bu qisas üçün gedən adam, deyir, fikirləşdim ki, onu öldürsəm, onda mənim videolarım, görüntülərim bütün Azərbaycanın internet saytlarında yayılır. Bu səbəbdən onları öldürə bilmədim və bildirdim ki, mən o gizri öldürə bilməyəcəm. Dedilər ki, deyir, mənə vaxtın azdır, ged, vaxtın az qalıb, fikirləş, yoxsa bunu yayımlayacaq. Və bundan sonra bu gəlir, üstündən də bir neçə gün keçir, may ayının harcısı 10-da. Demək, bu ərazidə minalanmış ərazi olduğuna görə orada açıqda görünən minalar olur. Və gəlirlər, bu vaxtda məlumat verir bu komandirinə, demək, əks kəşfiyyatı. Əks kəşfiyyat gəlir, bunu aparır ki, bu minalarla əlaqədar çəkiliş edirlər və həmin çəkiliş zamanı demək, bunu ayrılırlar. Həmin o əskərlərdən aparılır, bir saat kənarda söhbət edirlər və bu söhbətdən sonra bunu aşağı, bu sançasıda çürürlər. Və sonradan qaytanda da oğlum da hətta bundan sonra ki, sançasıda xəstə deyil, daxı necə düşdün? Qaytib deyir ki, adamın dayı-dayısı olanda belə olur da, mən özü yorulmuşdum, ona görə də məhz mən ona görə sançasıda düşmüşdüm. Artıq, demək belə çıxır ki, bu artıq may ayının 10-da haradasa əks kəşfiyyata məlumat vermişdi. Bu, 2011-ci il ayından gedir, may ayının. Və əks kəşfiyyatda məlumat olubsa, artıq bir ay, 20 gündə oğlum ondan sonra xidmətdə olub və heç bir ölçü götürülməyib. İndi burada maraqlı məqamları qeyd etmək istəyirəm. Birincisi, o deyir ki, mən Füzuli Nəbiyevin yanına oğlum bunu aparıb. Füzuli Nəbiyevin ifadəsi var. Yazır ki, mənim bir postuma heç vaxt mənim o Emil Əliyev gəlməyib ya da Vüsal Mehdiyev zərər çəkmiş, heç vaxt postu tərk eləməyib. Bu, ifadənin birincisi. İkincisi, Natiq Şüxevdir, hansı ki, deyir ki, may ayının üçündə biz post olanda mən güllə atdım, keçdim. Mən rəsmi qurumlardan, yəni hərbi hissədən sənəd gətirmişəm ki, bu insan aprel ayının birində təxris olunub. Sual yalanır ki, bir ay sonra, əsr xidməti bitirdən bir ay sonra necə ola bilir ki, may ayında orada xidmətdə ola bilsin. Bu, ikinci versiyadır. Bu da yalan olduğu ortada. Üçüncüsü isə deyir ki, Ayaz Kazıma düşmənlə oturub, yiyib içirdi. Mənə deyir ki, yaxşı eləyirsiniz bu əlin. İstintaq tərəfindən araşdırma aparılır və Ayaz Kazıma orada olmadığı rəsmən təsdiqlənir və bu da bunun üçüncü yalanı. Yəni, bu adam üç adamın adını çəkir və üçün də yalan olduğu ortalıqda. Bir bu ifadəyə görə oğlum həbs olunub. Burada bir ziddiyyətli məqam da var. Bu ziddiyyəti də qeyd etmək istəyirəm. Əslində, ekspertizyaların rəyində də göstərir ki, düşmən bu yalnız bir dəfə, bir dəqiqə ərzində buna cinsi təcavüzə məruz qoyub. Amma ekspertiza rəyində yazır ki, çox saylı. Əgər bu çox saylıdırsa, istintaq araşdırma ilə digərləri harada baş verib. İkinci bir məqam da onu deyim ki, tərtər işində də eyni proses var idi. Orada da insanları demək zorlama faktı qoyurdular və orada ekspertlər yazırlar. Bir dəfə olduğu üçün bunu aşkarlamaq mümkün deyil. Bir neçə adamın, deyək ki, hərbçimizin işində bu var. O ekspertiza rəyləri, hamısı nömrələrinə qədər yazıb mən şikayətimdə vermişəm. Bunlarda bir aydan sonra ekspertizi müəyyənləşdirə bilmir. Amma bu halda 7 ildən sonra ekspertiza rəyi verir ki, bunda xəsarət var. Yəni, bu qədər absurd olduğu ortalıqdadır. Yəni, əslində, bütün bu ziddiyyətlər də heç araşdırılmadı. Bütün bunlar hamısı bir daha onu göstərir ki, bu saxta məhkəmələr getdi. Natiq Şüxevin orada olmaması, Ayaz Kazımın artıq orada olmaması,
Bütün bunun sonra məhkəmə prosesində nələr baş verdi? Həmin məhkəmə prosesində çoxsaylı vəsadətlər qaldırıldı ki, həmin əsgərlər, bunlar oğlumla olan əsgərlər yox, hətta Yusal Mehdiyevin özünə xidmət etmiş əsgərlər belə gəldilər, dedilər ki, bunlar hamısı yalandır, absurddur, bütün ifadələrdə bunu göstərdilər. Çünki orada onun komandiri dedi ki, postu tərk eləmək mümkünsüz idi. Çünki hər 15 dəqiqədən bir rasiya əlaqəsi var idi. Əgər hər biri çıxmazsa, dərhal həyəcan siqnalı qaldırılırdı və hər iki nəfər dərhal da posta yoxlanılırdı və yaxud da onlar hər ikisi hər dəfə əlaqəyə çıxanda cavab verməli idilər. Onların düşmən tərəfə getmə şansı sıfır idi. Yəni ki, biz mütləq bir dəfə elə hadisə olarsa, biz mütləq postları yoxlayıb, hamımız 5 dəqiqədən sonra hamımız postlarda olurduq. Hətta demək, mərkəzə qədər bu haqda məlumat verilirdi ki, bu rasiyaya cavab verilməyib və telefon əlaqəsinə çıxmayıblar. Bütün bunlar onu göstərir ki, bunlar da hamısı yalandı. Orada da həmin gizir bu haqda ətraflı məlumat verir ki, bu mümkünsüz bir şeydir. Yəni, onun oradan postu tərk eləmiş olsaydı, bunu istəsəydilər belə gizlətə bilməzdilər. Yəni, bu mümkünsüz idi. Bütün bunlar hamısı onu göstərir ki, bunlar hamısı qorunma idi, oyun idi. O hadisənin üç şahidindən söhbət gedirdi. Füzuli Nəbiyev, Natiq Şıxıyev, hansı ki, bir də Ayaz Kazımov düşmən tərəfə hansı ki, bitirdi. Onların heç biri məhkəmə salonuna çağırılmadı. Məhkəməyə dəvət olun, biz vəsadətlər belə qaldırsaq da, onların demək, real hadisənin şahidlərinin heç bir məhkəməyə çağırılmadı və yaxud digər ifadələrdə gələn insanlar da nə deyirdilər, posta durmuşuq, neçə saat posta durduq, düşmənin məsafəmiz nə qədə idi, hansı silahlarla yaralanmışdıq, bütün bunlar verilirdi. Bunun oğlumun adı belə keçmir ki, desinlər ki, Emil bizim görmüşük, ya görməmişik, hamısında deyilək bir mənalı şəkildə elə bir şey olmayıb. İlk başdan ittiham versiyası var oğluma verilən, orada yazılmışdı ki, naməlum vaxtda, naməlum şəraitdə düşmənlə əməkdaşlığı. Çox maraqlı bir versiya idi ki, vaxt məlum deyil, yer məlum deyil, amma düşmənlə əlaqəsi olması versiyası var idi. 12 iş verdilər bundan belə. Köhnədən işləyən bizim o hüquq müdafiə təşkilatları hələ ki susurlar. Hələ ki onların reaksiyası yoxdur, heç bizimlə görüşməyiblər. Mən şəxsən nə qədər istəsəm də ki, onların görüşüm buna nail ola bilmirəm. Baxmayaraq ki, mən Avqustan aparatında da oldum, Səbinə xanıma da bu haqda demək, mavinlə görüşdüm, bütün bu materialları verdik və bu prosesin necə getdiyi haqqında mən məlumat verdim. Oğlum haqqında 17 səhifəlik bir material təqdim elədim ki, bu tam absurddur və sağ olsunlar. Onlar da prokurorluğa yenidən müraciət edirlər, bu yaxınlarda müraciət edirlər, amma onun da cavabı prokurorluq hələ mənə verməyib. İlkin bizim görüşlərimiz zərər çəkmişlərlə. Ən birinci Vaqif Abdullayev qoşulmuşdu, Prezident Əlim Səhəsinə qarşısına gəldi və orada bildirdi ki, mənə alınma silah deyərək, Hikmət Həsənov şəxsən mənə alınma silah deyərək tələb edir ki, deyilən düşmənə işləmiş. Məsələn, Ramiz Rızayev kimi adam deyir ki, gedin Avropaya verin. Xoşunuz gəlmir, bəli onun köməkçisi idi. Dedi ki, xoşunuz gəlmir, gedin Avropaya verin. Ramiz Rızayev şəxsən mən özüm üzbə-üzə oturub, oğlumun bütün sənədlərini vermişdim Ali Məhkəmədən qabaq. O demiş ki, baxmışdı, tanış olan kimi dedi ki, mən çalışam ki, bu kömək eləyim. Amma nəticə itibariyyə əksinə, istəyir Azərbaycan Respublikanın prezidenti olsun, istəyir prokuror və müstəntiqlər olsun, istəyir məhkəmələr olsun, hər bir burada günahkardır. Hər kəs öz sahəsinə görə cavabdehlik daşıyırdı. Təsəvvür edirsiniz ki, misal deyildi, adi bir, mən necə deyim ki, Zakir Həsən orada işgəncələrdə olmayıb, amma o günahkar deyil, mən bunu deyə bilmərəm. Çünki satın ora gəlməsi, Bakıdan tərtərə göndərilməsi Hikmət Həsənovun gücü deyildi ki. Məlum olsa ki, bu birbaşa ya qərargah rəisi Necmədin Sadıqovun ya da birbaşa Zakir Həsənovun göstərişin olub. Artıq bu aydındır. Bütün bunlar olduğu halda kimisə günahlandırmamaq, bu prosesdə, rəhbərlikdə oturan kimisə günahlandırmamaq düzgün olmaz. Hər birinin özünə görə cinayəti var, özünə görə demək, məsuliyyəti var. Burada məsələ çox yenə siyasi qərara bağlı olacaq. Bugün gedən prosesdə onu göstərir. 6 ay keçməsində baxmayaq yeni istintaqda. Hər şey, minlərlə insanın artıq deyək ki, ifadələri alınıb. Və faktlar artıq ortadadır. İnsanlar gəlib deyirlər ki, bu günləri həbsdə olan insanlara qarşı demək, verilən deyək ki, ifadələr gücünü itirir. Çünki hər bir adam gəlir və bildirir ki, məni işgəncə altında onlara qarşı ifadə verməyə
məcbur ediblər. Onlar 30 gün, 35 gün işkəncə altında qaldığı bildirirlər. İnsanlar əskərdirlər, 18-19 yaşları var, 19-20 yaşları var. 20 gün, 30 gün işkəncədə qalanda əlbəttə ki, onlar ona getməli idilər, məcbur idilər, onları məcbur edirlər. Və bu günlərə bunlar hansı bəlli olduğu halda bu gün hələ bir nəfərin işi ləğv olunmayıb. Düzdür, 26 iş orada ləğv olunub, onlar da kimdir? Həmin dövrdə 274-cü maddənə ittiham olundu vətənə xainətdə, amma sonradan bunu dəyişdilər narkotika, silaha və digər absurd ittihamlarla bunları həbs edədilər. İndi bunları artıq ləğv eləyiblər. Artıq bunun ləğv olunması belə onu göstərir ki, məhkəmədə saxt olub, istintaq da saxt olub. Bu günləri bunlar cavab veriblərmi? Heç biri məsuliyyətə cəlb olunmu? Yox. Təhbisdə olan uşaqları bu günlər deyək ki, hər birinin arxa üzərində olan demək, ekspertiz rəyinin nəticəsində xəsarətlər yoxdur. Amma bu günləri fakt olaraq, mən demək, Avqustun aparatında olanda belə dedim ki, gedin filan kəslərin adba ad dedim ki, gedin bədənlərindəki xəsarətlər bu gündə durur. Bu gündə də gedin, baxın, real olaraq insanların bədəndə xəsarətlər qalıb, sənə ekspertinsə yazır ki, bu xəsarət yoxdur bu insanların arxasında, kürəyində, bədənində. Bu gün real olaraq onları görə bilir ki, hər birisi var. Ona görə də bunların saxta olduğu ortadadır. Yəni, burada şübhə yoxdur heç kəsdə. Amma bütün bunlara baxmayaraq, bugün kimlər həbs olunub? Cəmi əvvəl həbs olunan insanlar və bir iki nəfər əlavə olub. Onların da vəzifəsi məlum, məsələn, bir dənə yüksək vəzifəli var idi, misal. O da ki, əvvəl 3 dənə hələ məhkəmə işi var idi, o proseslər var idi. İttiham olunmuşdu. 3 dəfə ittiham olunan onlar yenə də o insana hərbidə işləyirdi. Və həmin adamı gətirdilər, həbs elədilər, deyə bir yüksək vəzifədən bir dənə başqasını. Bütün bunlar nəyə gətirib çıxarır? Real olaraq insanlar adı çəkilir. Hikmət Həsənovun çəkilir. Taşı Teymur Məmmədovun çəkilir. Əsas qəddarlar deyir, Röşən Qələbovsa çoxların adı çəkilir, amma bütün bunlarından heç bir hələ həbsdə deyil. Bütün bunlar artıq nə deməyə əsas verir? Bu siyasi qərarı gözləmir. Nə vaxtsa prezident göstəriş verəcək, bəli, həbslər getsin, gedəcək, getməsin. Elə belə də necə ki, 17-ci ildə istintaq getmişdi. Sadəcə burada özləri üçün müəyyənləşdirəcəklər ki, həqiqətdən nə baş verib və buna da hər şey bitəcək. Ümumiyyətlə, mənim fikrimə, o ümumiyyətlə çoxdan həbsdə olmalı idi. Hətta ömürlük ona həbs verilməlidir, bunun başqa yolu yoxdur. Çünki biz o nə qədər danışsa belə özünü batırır. Gəlin, belə deyək də, açıq deyək. Ayın üçündən artıq, demək, Tərtərdə baş prokurorluq olub, hərbi prokurorluq. Onun istintaq qrupu olub. Ayın ikisindən isə Tərtər hərbi prokurorluq olub. Artıq bunlar sənədlə təsdiqlənir və ölümlər başlayır altısından. Qətillər altısından başlayır, işkəncələr birindən başlayır. Bunları hamısını görürdülərsə və buna heç bir reaksiya vermirdilərsə, bu necə deyə bilər ki, Xanlar Vəliyev bundan bugün verdi açıqlama. Bugünkü açıqlaması nə idi? Deyir ki, mən ölümlərin qarşısını almışam. Maraqlı məsələdir. Sən almışsansa, necə olur sən gələndən sonra bu qədər adam ölür? Və yaxud da almışsansa, kimlər idi onu öldürən ki, sən onun qarşısını aldın? Adların desin. Bəlkə də həqiqət budur, biz bilmirik. Qoy desin ki, Necməddin Sadıqova əmr verirdi və yaxud deyək ki, Ramin Əsgərov verirdi və yaxud deyirdi, Hikmət Həsənov verir bu əmrləri, mən gəldim, onları saxladım. Bütün məsuliyyət sizin, belə Xanlar Vəliyevin üzərində, hansı tərəfə fırlatsa belə, bu istintaqın gedişi Xanlar Vəliyev Şəfaət İmanov üzərində qalır və onun müstəntiqlərinin. Və müstəntiqlər özləri işkəncə verdiyi haqqında yüzlərlə şahid danışır. Bu demək, bu qurum özü cinayətkar bir qurumdur.